Xoş gördük sizi, əziz izləyicilərim. Bugün sizinlə Türk mətbəxinin ən çox sevilən yeməklərindən biri olan çiğ köftəni hazırlanmasını sizinlə bölüşmək istəyirəm. Yeməyimizin hazırlanması üçün hansı ərzaqlardan istifadə edəcək? 2 stəkan narın bulğur, 1 ədəd böyük soğan, 3 ədəd pomidor, 2 diş sarımsaq, 1 armud stəkan zeytun yağı, 2 böyük qaşıq tomat pastası, 1 yemək qaşığı biber pastası, 1 qaşıq tatlı biber, 1 qaşıq pul biber, 1 dolu qaşıq cirə, 6 ədəd buz, 1 qaşıq duz, 4 qaşıq nar şərab, 2 qaşıq isot, 1 qaşıq qara istiotdan istifadə edəcək. İndi isə, əzizlərim, başlayaq soğan, pomidoru, sarımsağı rəndədən keçirməyə. Qeyd edim ki, soğanımızı rəndədən keçirdikdən sonra suyunu, acı suyunu çıxarmaq lazımdır. Əzizlərim, artıq ərzaqlarımızı rəndələdik. İndi çiğ köftəmizi hazırlamağa başlaya bilərik. İlk əvvəl 1 stəkan suyu bulqurumuzun üstünə əlavə edib yaxşıca qarışdırmağa başlayırıq. Bir 10 dəqiqə qarışdırırıq, sonra ədviyyatlarımızı əlavə edəcəyik. Baxın xanımlar, artıq suyunu tamamilə özünə çəkib. İndi ədviyyatlarımızı əlavə edə bilərik. Xatırlatmaq istəyərdim ki, bütün ədviyyatları hissə isə töksəniz, daha da gözəl olar. Hər ədviyyatı tökdükdən sonra bir dəqiqə qarışdırıb, növbəti ədviyyatı əlavə edin. İndi isə soğanını əlavə edirik. Tomatın, biber pastasını əlavə edirik. İndi isə qara istiotunu, pul biberini əlavə edirik. Tuzunu əlavə edirik. Cirəsini əlavə edirik. Xatırladım ki, bu bir qaşıqdır. Bu isə, əzizlərim, çoxları bundan istifadə etmir. Bu, isot adlanır, qara isot. Ən çox bunu türklər istifadə edirlər. Bütün marketlərdən bunu almaq olar. 2 qaşıq da qara isotdan istifadə edirik. Əziz izləyicilərimiz, artıq nar şərabını da tökmək vaxtıdır. Xatırladım ki, videonun əvvəlində mən buz kubiklərini sizə göstərmişdim. Bulqurlarımız əgər qarışdıranda quruyursa, 3-4 buz kubikindən istifadə edə bilərsiniz. Yəni, bu məcbur deyil ki, hamı bundan istifadə eləsin. Quruyursa istifadə edin, qurumursa istifadə etmək lazım deyil. Əziz xanımlar, artıq çiğ köftəmiz hazırdır. Süfrəyə verilə bilər. Əgər hazırladığım çiğ köftə xoşunuza gəldisə, mənə abunə olmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümü bildirirəm.